Salam, hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, kanalımızın izləyiciləri, xoş gördük hər birinizi. Bugün biz sizlərlə Kaspi kurslarının 11-ci siniflər üçün təşkil elədiyi sonuncu buraxılış sınağının Azərbaycan dili suallarının izahına baxacaq və inşallah bundan sonra artıq 5 mart imtihanları gəlir, buraxılış imtihanları. Hər birinizə uğurlar arzuluyuram. İnşallah hər kəs layiq olduğu nəticəni göstərər. Valideynlərinizi, müəllimlərinizi, ətrafınızda sizi sevənləri sevindirməyinizi arzuluyuram. Və bir cənnə məlumatı diqqətinizə çatdırım ki, ilk dəfə olaraq növbəti ildən, iyul-avqust aylarından etibarən, daha doğrusu dərslərimiz sentyabrdan başlayır, sadəcə qeydiyyat üçün iyul-avqust aylarından etibarən həm canlı dərslərimiz, həm də onlayn formada ilk dəfə olaraq dərslərimiz olacaq. Həddindən çox müraciətlər var. İnşallah ki, onlayn formada istəyənlər həmin aylarda qeydiyyata düşüb, sentyabrdan dərslərə başlaya bilərlər. Nömrəmiz, deməli, YouTube kanalımızda da var. Və, deməli, vaxt itirmədən keçək bugünkü suallarımızın izahına. Deməli, baxaq. Hansı cümlənin tərkibində mürəkkəb söz birləşməsi işlənmişdir? Mürəkkəb söz birləşməsi deyəndə nə başa düşürük? Üç və daha artıq sözün birləşməsindən əmələ gələn söz birləşməsi. Kəndlərimizdən birində bir ağsaqqal yaşayırdı. Burada kəndlərimizdən birində var. Bu da mürəkkəb deyil, iki sözdən ibarətdir. Özünü bulaq başına çatdırıb, başını sərin suyun altına salan kimi yuxudan oyandı. Özünü bulaq başına çatdırıb, bu bir söz birləşməsidir. Görün, neçə sözdən ibarətdir, mürəkkəbdir. Bir də başını sərin suyun altına salan kimi. Başını sərin suyun altına salan kimi də bu da feil sifət tərkibidir. Əslində, deməli, cümləni təhlil eləsək, nə etdi, oyandı, nədən oyandı yuxudan, nə vaxt, nə zaman özünü bulaq başına çatdırıb, başını sərin suyun altına salan kimi. Hamısı bir yerdə feili bağlama, daha doğrusu feili sifət tərkibidir. Yəni, mürəkkəb söz birləşməsidir. Söz birləşməsi də əslində iki hissədən ibarətdir. Söz birləşməsi bir növ söz birləşməsinə aiddir. Onun tərkibində işlənir. Bura qədər bir söz birləşməsidir, bundan sonrası da birdir. Birinci söz birləşməsi də ikincinin tərkibində işlənir. Yəni, bir sözlə mürəkkəb söz birləşməsi budur. Növbəti variantlara baxıb vaxt itirmək istəmirəm, amma qısa da olsa baxaq. Bütün insanlar zəkatlarını versə, dünyada kasıb insan qalmaz. Burada bütün insanlar var söz birləşməsi. Mürəkkəb deyil, iki sözdən ibarətdir. Başqa bir şey yoxdur. Bir də kasıb insan var, o da mürəkkəb deyil. Osman babam bayram hazırlıqlarına hər il tez başlayırdı. Bayram hazırlıqları yenə ikinci növtənin söz birləşməsidir. Mürəkkəb deyil. Osman baba da mürəkkəb addır. Yəni, cavabımız B variantıdır. Növbəti sualımıza baxaq. Hansı cümlənin xəbəri feyli birləşmə ilə ifadə olmuşdur, xəbəri? Hənifə onun dediklərini daha yaxşı başa düşürdü. Başa düşürdü, burada xəbər nə ilə ifadə olunur? Frazoloji birləşmə ilə, bu deyil. Lalənin məqsədi sevdiyi şəhərə qayıtmaq idi. Nə idi? Sevdiyi şəhərə qayıtmaq idi. Nə? Lalənin məqsədi. Deməli, sevdiyi şəhərə qayıtmaq məsdər tərkibidir. Bizə nə deyil? Feyli birləşmə ilə ifadə olmuşdur, xəbəri. Deməli, cavabımız B variantıdır. Ananı məmnun edən körpələrin gülüşməsi idi. Körpələrin gülüşməsi üçüncü növtənin söz birləşməsidir. İsmi birləşmədir. Fəridənin əsas arzusu oxumaq idi. Nə idi? Oxumaq idi. Nə? Fəridənin arzusu. Burada da məsdər var, ancaq tərkib deyil, söz birləşməsi deyil. Göy üzünün maviliyi ona xoş görünürdü. Nə edirdi? Görünürdü. Burada da feyli xəbərdir. Yəni, təsirlənən feildir. Cavabımız B variantı. Növbəti sualımız. Nümunələrdə işlənmiş əvəzliklərin məna növlərini arzılıqla müəyyənləşdirək. Bəzi adamların sözləri Fərhadı dərin düşüncələrə qərq etmişdir. Bəzi adamlar, bəzi burada qeyri-müəyyən, o hekayəni danışanda Gülzarın 5 yaşı olardı. Hansı hekayəni? O hekayəni. Burada işarə. Özümüzü dünənki hadisədə günahkar hesab etdim, özümüzü burada təyini, əhvalatı hər kəsə, hər kəsə də qeyri-müəyyən. Deməli, baxaq, birinci gəlir qeyri-müəyyən, sonra gəlir işarə, sonra gəlir təyini, olmadı bu variant, bu da qeyri-müəyyən olmalıdır. Qeyri-müəyyən, işarə, təyini, qeyri-müəyyən, bəli, Y variantı, ardıcıl olaraq belədir.
Deməli, verilmiş cümlələrin hansında işarələnmiş modal sözün digər sözlərdən vergül ayrılmasına ehtiyac yoxdur? Sanki elə bir güya modal sözlərdir ki, bunlar digər deməli, sözlərdən vergül ayrılmış. Ona görə də onu axtarır. Burada əlbəttə sonra vergül olur, görünürün hər iki tərəfində vergül olur. Cavabımız C variantıdır, elə bildə vergül qoyulmur. Nəhayətdən sonra vergül, xülasədən sonra vergül olmalıdır. Növbəti sualımız zərf mübtədə vəzifəsindədir. Zərf mübtədə vəzifəsindədir. Axşam oldu, nə etdi? O, deməli, nə etdi? Axşam oldu. Qaraldı nə? Hava. Burada zərf yoxdur, elə axşam oldu, feildir. Yəni, bir yerdə tərkibi feildir. Hamıya elan olundu ki, içəri keçsinlər. İçəriyə, haraya, burada zərflikdir. Belə havalarda yuxarı otaqlar həmişə soyuq olurdu. Hansı otaqlar yuxarı təyindir? Bura Gülsümün ən çox sevdiyi məkan idi. Hara? Bura. Məkan idi. Hara? Bura. Deməli, baxın, bu yer zərfi cümlənin mübtədası vəzifəsindədir. Yadınızda saxlayın, ora-bura sözlərini əgər oraya-buraya formasında da işlədə biliriksə, o zaman zərflik olur. Və yaxud da yəni, tərkibin daxilində olur. Ancaq oraya-buraya formasını işlədə bilmiriksə həmin cümlədə, deməli, mübtədə olur. Burada da eynən, baxın, deyə bilərik, buraya Gülsümün ən çox sevdiyi məkanidir. Xeyr, deməli, hara, bura adlı xaldadır. Ona görə də cümlənin mübtədasıdır. Deməli, nümunələrdən birində 3 fərqli köməkçi nitqi səsi işləmişdir, fərqli. Biz ki burada ədatdır, daha ədatdır, bu deyil. Yəqin ki, modal sözdür. Fərhadla Vaqif burada bağlayıcıdır. Başqa da bir şey yoxdur burada. Hər gəl şərt bağlayıcısı, onunla bir gəlik qoşması. Mən razılaşsaydım, mən şəhərə gələrdim də. Də də nədir? Ədat. Qüvvətləndiricədat. Deməli, burada 3 dənə fərqli köməkçinin qisəsi var. Axı, o keçmiş günlərimiz necə də xoş idi. Ax, ax. Nida, necə də ədat? Bu da deyil cavab. 2 dənədir burada. Ay bala, ay burada çağırışındası. Şaxtalı havada da iştirak bağlayıcısı və birləşdirmə bağlayıcısı. Burada 2 dənə bağlayıcı var. Fərqli nitqi səsi deyil. Ona görə bu da deyil. Cavabımız deməli C variantı. Hansı nümunədə mürəkkəb adın yazışında səhvə yol verilmişdir? Hər il dünya Azərbaycanlıların həmrəylik günü, bax, burada elə günü sözü böyünə yazılmalıdır. Ümumiyyətlə, mürəkkəb adlarının tərkibində milli həmrəylik günü, nə bilim, beynəlxalq qadınlar günü, bu kimi sözlərdə ümumiyyətlə günü sözü həmişə böyünə yazılır. Yəni, başqa bir şey yoxdur. Bakı şəhər təhsil şöbəsi düzgün yazılıb, sonra uzaq sahillərdə filmi düzgün yazılıb, orta daş dövrü, daş dövrü daş böyünə yazılır, dövr kiçilə orta təyin edici sözü artıranda o da böyünə yazılır. Dünən əməkdar elm xadimi. Bilirik ki, fəxradların özək hissəsinin birinci sözü böyünə yazılır, düz yazılıb. Nəysə ki, cavabımız A variantıdır. Səhv yazılan günü sözü böyünə olmalıydı. Bu sualımıza baxaq. Deməli, nə deyir burada? Deyir ki, iki sözü də nəzərə alaraq klasterə yazıla biləcək fikirlər. Ödənmək sözü necə tələffüz olunur? Ödəmək. Neçə fərq var? 2 dənə fərq var. N, M kimi, 2 da iş kimi tələffüz olunur. Vaxtsız necə tələffüz olunur? Vaxtsız. T düşür buradadır. Nümunədə 4 sami səs işlənmişdir. Baxaq, ödənmək sözündə 1, 2, 3, 4. 4 samit. Vaxtsız sözündə də yenə 4 samit var. Biri budur. Saitlərin hamısı açıqdır, amma vaxtsız sözündə qapalı sait var, deyil. Kər cingildə samit cütlük. Cütlük bir-birinin qarşılığını təşkil edən samitlərdir. Sızı burada var, amma birinci sözdə yoxdur. Səs dəyişmə hadisəsi baş verir. Səs dəyişmə. Burada dəyişmə var, amma burada səs dəyişimi deyil, səs düşümü var. Bu da deyil. Həmkər, həm cingildə samitlər işlənmişdir. Birinci də işkar samitdir. Burada da x kar samitdir, s kar samitdir. Cingiltir samitləri də burada D, bir də M samitləri var. Eyni zamanda burada da V, Z samitləri var. Doğru fikirdir. 1-5. Növbəti sualımız 39-cu suala baxaq.
Altına xətt çəkilmiş sözlərin hansı nitq hissəsini əvəz etdiyini ardıcıllıqla. Deməli, Səmədin belə hərəkəti orada oturanları heyrətləndirdi. Belə hərəkəti. Hansı hərəkəti? Necə hərəkəti? Burada sifəti. Elə danışmaq. Feynin yanında gəlib, məsdərin yanında gəlib. Burada zərfə əvəz edib. Eləsini çətin kitabasan kimi isimləşib, ismə əvəz edib burada da. İsim. Sifət zərf isim. Sifət zərf isim. A variantı. Növbəti sualımız 40-cı sualdır. Yer zərfi təsriflənməyən feylə aiddir. Baxın, yer zərfi təsriflənməyən feylə aiddir. Bir neçə gün əvvəl baş verən hadisə kəndliləri heyrətə gətirmişdi. Burada bir neçə gün əvvəl baş verir. Əvvəl burada zərfdir, amma deməli zaman zərfidir. Bizə yer zərf istəyir. Səhərin ala qaranlığında ovçular əli dolu geri qayıtdılar. Geri burada yer zərfidir, ancaq təsirlənən feylə aiddir. Bunu da götürmürük. Axşam qayıdarkən axşam zaman zərfidir, feylə bağlamaya aiddir, götürmürük. Kəndin girişində dayanmış müdrik qoca ona sual verməyə başladı. Burada da elə bir şey yoxdur. Fərhad qapıdan içəri girəndə, baxın, içəri sözü yer zərfidir, nəyə aiddir? Feyli bağlamaya. O zaman bizə nə istəyirdi? Yer zərfi təsriflənməyən feyl, feyli bağlamaya aiddir. Yəni, feyli bağlamı təsriflənməyəndir. Və cavabımız Y variantıdır. Aha, bura baxaq, mətnə baxaq, mətni bir dəfə oxuyaq. Diqqətlə. Deməli, deyir ki, Əbdülqadir Gilani indiki İranın Gilan əyalətində anadan olmuşdu. O, məktəb yaşına çatanda elm öyrənmək üçün Bağdada getmək istəyir. Anası onun çox istəsə də elmdən söz düşəndə razılaşmalı olur. Atasından qalma qızılların yarısını o biri oğluna ayırır, yarısında Əbdülqadirin qaftanının astarına tikir və oğluna deyir, heç vaxt yalan danışma. Balaca Əbdülqadir karvanla el obasından ayrılıb, Bağda tərəfə yola düşür. Karvan xeyli yol gedəndən sonra birdən quldurlar qarşısını kəsir. Karvan əhli özünü itirir. Quldurlar, tərpənməyin, nəyiniz varsa tökün yerə deyə qışqırırlar. Quldurlar karvanı talan etməyə başlayırlar. Malları yağmalayıb, quldur başını qarşısına tökürlər. Əşyalardan bir təpə əmələ gəlir. Quldurlardan biri Əbdülqadirin qarşısında durur və deyir, Ayşaq, sən nəyin var? Balaca Əbdülqadir, 40 qızılım var, deyir. Quldur dərhal uşağı başının yanına aparır, quldurbaşı Əbdülqadiri üstdən aşağı süzüb soruşur. Ayşaq, deyirsən 40 qızılım var, düzdür, deyir, bəli. Qızıllar haradadır, deyir, qaftanımın astarına tikirib. O saat Əbdülqadir qaftanı söküb, qızılları götürür. Quldurbaşı soruşur, səndə qızıl olduğunu niyə boynuna aldın? Uşaq şirin bir təbəssümlə cavab verir. Anam, doğru danışmağı, Allahın rızasını unutmamağa tapşırım. Doğruluq sədaqət, yalancılıq isə xəyanətdir. Xəyanət edə bilməzdim. Baxın, uşaq oğruya deyir ki, mən sənə xəyanət edə bilməzdim. Və bundan nəticə olaraq təsirlənən quldurbaşı neynir? Quldurbaşını elə bir ildırım vurur, Əbdülqadirə xeyli baxır. Birdən gözləri bulud kimi dolur və ağlamağa başlayır. Quldurbaşı ağladı. Görün, bu uşaq anasına verdiyi sözə necə sadiqdir. O, anasına xəyanət etmədiyi halda mən neçə vaxtdır Allahın sözünə, əmirlərinə xəyanət edirəm. Bugün bütün günahlarıma və pis əməllərimə tövbə edirəm. Bu uşaq məni zülmətdən nura çıxardı. Hamısı bir ağızdan qışqırır. Ey başçımız, bu günə dək quldurluq etməkdə başçımız idin. İndi də yaxşılığa dönməkdə başçımız ol. Biz yenə sənin əmrindəyik. Quldurbaşı yaşlı gözlərini quldurlara dikib deyir. Elə isə kimdən nə almışsınızsa özünə qaytarın və buradaca günahlarınıza tövbə edək. Günahlarınıza tövbə edək. Quldurlar bir ağızdan baş üstə deyə hayqırır və başçılarının dediklərini yerinə yetirirlər. Əbdülqadirin dürüstlüyü sayəsində həm qızılları, həm karvan əhli xilas olmuş olur. Xilas olmuş, həm quldurlar tövbə edib yola dönmüşdülər.
Daş qəlbli quldurlar vicdanlarındakı günah kirlərini tövbə süngəri ilə silmiş, onların ürəyi ipəkdən də yumşaq olmuşdur. Amma baxaq mətnə. Mətnə əsasən hansı nəticəyə gəlmək olmaz? İnsanlar bəzən müəyyən səbəblərdən, doğmalarından ayrılmaq məcburiyyətində qala bilər. Bəli, Əbdülqadir doğmalarından oxumaq üçün ayrı qalmışdır. Doğru fikirdir. Heç gözlənilməyən bir adamın hərəkəti bəzən digərlərinin də xilasına səbəb ola bilər. Bəli, digərlərinin də xilasına səbəb olduğu uğurlar uğurluqdan əl çəkdilər. Əvvəllər pislikləri ilə tanınan insanlar sonralar müsbət işlər görən birinə çevrilə bilər. Uğurlar nümunədir ki, əvvəl pislik edirdilər, sonra yaxşı adama çevrildilər. Əbdülqadir Kərvanın xilas olması üçün öz qızıllarını fəda edir. Məqsədinə nail olur. Baxın, Əbdülqadir Kərvanın xilas olması üçün qızıllarını fəda etmir. Heç elə bir fikri də yox idi. Eyni zamanda məqsədi də o deyildi. Sadəcə o dürüst idi. Deməli, cavabımız, deməli, nəticəyə gəlmək olmaz. Deməli, D variantı olmaz. Dürüst davranma quldurbaşının həyatında dönüş yaradır. Təbii ki, bu da var idi burada. Amma belə bir şey yox idi ki, onu da Əbdülqadir elədi. Mətnə əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. Mətnə əsasən ehtimal etmək olar. Əbdülqadir Gilan həyətindən yola düşür. Bunu ehtimal edə bilərik, çünki orada doğulmuşdu, amma oradan yola düşdüyünü demir. Ehtimal oluna bilərdi. Əbdülqadir ilk sorğu-sual edən quldurbaşı idi, amma ondan qabaq quldurbaşının adamı sorğu-sual eləmişdi. Bu fikir kökündən yanlışdı. Quldurlar Əbdülqadirdə qızılların olduğunu bilirdilər. Belə bir şey yoxdur, bilmirdilər, özü dedi. Bunu fakt saymaq olmaz. Əbdülqadir ailənin tək övladı deyildi. Bunu fakt saymaq olar, çünki iki övladı idi. Birinə bir qızının bir hissəsini vermişdilər deyə artıq bilir ki, iki övladı idi. Əbdülqadir Bağdatda təhsil almaq üçün gedir. Bəli, mətnində də deyir ki, təhsil almaq üçün gedir. Deməli, faktlar 4-5, ehtimal etmək olar 1-i. Cavabınız A variantı. Növbəti sual. Hansı suala cavab tapmaq mümkün deyil? Əbdülqadirdəki qızlar ona haradan olmuşdu? Yəni, bunu anası vermişdi. Buna tapmaq mümkündür. Hansı hadisə quldurların başçısına təsir edir? Əbdülqadirin düzgünlüyü təsir edir. Buna da cavab verə bilərik. Digər quldurlar quldurbaşının dəyişməsinə necə münasibət bəsləyirlər? Təbii ki, yaxşı münasibət bəsləyirlər. Özləri də dəyişir. Buna da cavab verə bilərik. Əbdülqadirin anası nə üçün onun el obasından ayrılmasına razılıq verir? Nə üçün razılıq verir? Çünki oxuması üçün, təhsili üçün bu da var. Quldurbaşı nə zamandan bəri quldurluqla məşğul idi? Bunu heç kim deyə bilməz, çünki mətnində belə bir məlumat yoxdur. Cavab Y variantı. Baxaq, cümlələrdən hansında mətnində çərçivə dağında verilmiş ifadənin qarşılığı işlənməmişdir? Özünü itirmişdi ifadəsi idi yuxarıda. Gələn adamların çoxluğundan Fikrət də başını itirmişdi. Fikrət də başını itirmişdi. Özünü itirmişdi, yəni belə deyək də, çaşbaş qalmışdı. Bu mənada işlənib, düzgündür. İşlərinin planladığı kimi getməyədiyini görən idarə rəhbəri özündən çıxmışdı. Burada fikir versək, özündən çıxmışdı hisslənmək mənasındadır. Başını itirmişdi mənasında, yəni özündən başını itirmişdi mənasında deyil. Və yaxud da mətnində işləndiyi kimi, mətnində nansı sözdür, bir dənə diqqət yetirək, yenə də bir daha. Özünü itirir. Deyək, karvan əhli özünü itirir. Yəni, çaşbaş qalır. Bir ümrünün əsində, belə deyək. Burada isə, deyək ki, işlərinin planladığı kimi getmədiyini görən idarə rəhbəri özündən çıxmışdı. Özünü itirmişdi mənasında deyil. Burada hisslənmək mənasında, özündən çıxmışdı. Yəni, hisslənmişdi. Burada başqa mənadadır. İmtihan sualları görən tələbənin ağlı qarışmışdı, yəni, bəli, başını itirmişdi, ağlı qarışmışdı, bu ola bilər. İlk dəfə belə böyük şəhərdə maşın idarə edirdi, maşınların sıxlığını görüb çaşbaş qalmışdı. Bu da çaşbaş qalmaq o mənadadır. Siyasi böhran hər tərəfi bürümüş, rəhbərlik çətin vəziyyətdə nə edəcəyini bilmirdi. Nə edəcəyini bilmirdi, yəni çaşbaş qalmışdı da, bu da ola bilər. Deməli, burada özündən çıxmaq, hisslənmək mənasını verir. Cavabımız olur B variantı. 45-ci suala baxaq,
Mətndə yuxarısına nömrə qoyulmuş hansı sözlərin məcazi mənada işləndiyini müəyyən edin. Burada deməli məcazi mənada işlənən sözlər. Deməli bir elmdən söz düşəndə söz düşmək məcazi mənadadır. Quldurlar qarşısını kəsir. Bu həqiqi mənadadır mı qoy görüm? Burada yox, qarşısını kəsmək artıq kəsmir ki. Yəni bir kəsmək mənasını deyil. Bu da məcazi mənadadır. 1 2 məcazi mənadadır. 3-də baxaq görək nə deyirdi? 3-də deməli 3 hanı 3. Hə, deməli uşağı başçının yanına aparır. Həqiqi mənadadır. Qaftanını söküb sökürlər həqiqətən də qaftanını. O da düzgündür. Yəni nəticə itibarilə 1 2 deyəcəyik. Burada nə var? 5-də bir dənə baxaq 5-də. Yaşlı gözlər. Yaşlı gözlər də həqiqətən ola bilər də, gözləri yaş ola bilər. Ona görə cavab burada bu sualda 1-2 olacaq. 1-2. Cavab olur C variantı. İndi baxaq səbəb nəticə. Deyir ki, mətnə əsasən cədvəl tanının Əbdülqadir düz danışmasının səbəbini izah edir. Nəticəsi nə olur? Məsələn, yaza bilərik ki, nəticəsi, deməli, karvan xilas olur. Sonra, 2. Oğurlar oğurluq etməkdən əl çəkir, da şifahi deyirəm. Sonra nə olur? Oğurlar etdiyi əmələ görə peşman olurlar. Bu şəkildə, yəni bu cür cavablar yaza bilərik. Əbdülqadir Bağdada yola düşür. Səbəbi nə idi? Təhsil almaq. Burada yazmalıydınız. Təhsil almaq. Təhsil almaq istəyir və yola düşür. Sonra deyir ki, insanların dürüst davranması ətrafda səhv hərəkət edənləri də səhvlərindən dönməyə gətirib çıxara bilər. İfadəsini mətnə əlaqələndirərək ən azı iki cümlə ilə iki cümlə həcmində yazın. İnsanların dürüst davranması ətrafda deməli səhv hərəkət edənləri də səhvlərindən dönməyə gətirib çıxar. Məsələn, həqiqətən də belədir. Buradakı faktı təsdiq etmək olar nə ilə? Əbdülqadirin dürüst davranması nəticəsində quldurbaşı və quldurların öz səhvlərini başa düşmələri və Allah qarşısında etdiyi günahları etiraf etmələri artıq deməli bu mətnin fikrini təsdiq eləyir. Növbəti suala baxaq. Burada nə istəyir? Deyir, sxemə nömrələnmiş boşluqları mətnə əsasən tamamlayın. Baxın, deməli burada verib mətnin tərkib hissəsi əsas hissə. Tərkib əsas hissəyə aid plan tərtib eləyirik. Bura əsas hissəyə aid. Məsələn, yaza bilərsiniz ki, Əbdülqadir Bağdada oxumağa yola düşür. Nə bilim, və yaxud da nəsə ki, bununla bağlı o hissədən, əsas hissədən bir şey yazmaq olar. Sonra quldurların karvanın qarşısını kəsməsi. Burada yazırıq əsas hissə. Sonra nəticə hissəsinə aid bir dənə plan qoyuruq. Nəticə hissəsində quldurbaşı, deməli, quldurlar artıq oğurluq, quldurluq etməyəcəklərinə söz verirlər və peşman olurlar. Bunu yazmaq olar. Anasının nəsihəti isə haradaydı? Giriş hissədə. Burada giriş yazırıq. O, belə tamamlayırıq buranı. Aşağı yuxarı bu açıq suallar biraz ola bilər ki, fərqli siz də düşünə bilərsiniz. Yəni, açıq sualın konkret meyarı məndə olmadığına görə fikirlərimiz üst-üstə düşməyə bilər. Aşağıda verilmiş cümlələrin mətnin nömrələnmiş hissələrin hansı ardıcılıqla artırılmalıdır? O məsum üzünü dürüstlük ifadəsi məsum üzün dürüstlük ifadəsi quldurbaşının daşlaşmış ürəyini yumşaltdı. Bunu yazırıq, baxaq görək bir dənə. Bir dənə deyir, quldurbaşının gözlərinin dolması, yanaqlarının islanması o bir quldurbaşlara da təsir etdi. Aha. Mətnində nömrələnmiş hissələr var da, ona görə deyir. Deməli, quldurlar karvanı talan etməyə başladılar. Sonra nədir? 2. Gözləri doldu. Birinci ikini yazırıq. Birinci ikini yazırıq. Hamısı bir ağızdan qışqırır. Bu da quldurbaşının A.
birinci bura 2-ni yazırıq, bura 3-ü yazırıq. 3-ü. Və burada bir yazırıq. Bəli, belə olmalıdır. 3, 2, 1. Bax, belə ardıcıl olmalıdır. Cədvəli tamamlayan fikir. Mətndə özünü göstərən üslubu xüsusiyyətlər. Üslubu xüsusiyyətlər bura bədii üslubdur. Ona görə bədii üslub. Məcazilik. Obrazlıq. Emosionallıq. Vəsairə, yəni bura yaza bilərik. Həmin üslubu xüsusiyyətli əsaslandıran fakt. Faktda nümunələr seçirik. Məsələn, özündən çıxmaq ifadəsini yaza bilərsiniz. Məsələn, burada mətnin sonunda 1-2 dənə ifadə var idi. Onlar daha məqsədə uyğun ifadələr idi. Onları yaza bilərsiniz. Məsələn, deyək ki, qəlbi, daş qəlbli quldurlar. Məsələn, bunu yaza bilərsiniz, daş qəlbli quldurlar. Vicdanlarındakı günah kirlərini yaza bilərsiniz. Tövbə süngəri ilə silmiş, onların ürəyi ipəkdən də yumşaq olmuşdur. Bax, məsələn, bu ifadələrin hamısını yaza bilərsiniz sonra, məcazi mənalı ifadələrdir. Sonra yenə mətndə hər hansı bir frazoloji birləşmə falan varsa, onu yaza bilərsiniz. Məsələn, söz düşəndə yaza bilərsiniz, sonra qarşısını kəsməyə yaza bilərsiniz, onlarda məcazi mənalıdır və s. Yəni, bu kimi ifadələr yaza bilərik. Növbəti mətnə baxaq. Deməli, deyir ki, əsl adı Həsən bəy Bayandır olan Uzun Həsən 1423-cü ildə anadan olub. Boyu uca olduğuna görə Uzun Həsən ləqəbini alıb. Uzun Həsən Osmanlı İmperiyası, Venesiya Respublikası, Böyük Moskva Krallığı, Qızıl Orda, Polşa, Avstriya, Macaristan, Çexiya, Almanya, Misir, Hindistan və başqa ölkələrlə diplomatik münasibətlər qurub. Uzun Həsənin sarayında səfir olmuş Venesiya diplomatı Ambrosio Contarini'nin yol qeydlərində maraqlı məqam var. O yazır, Uzun Həsən öz qonaqlarına qulluq etməyi sevir. Ümumiyyətlə, o şən xasiyyətli, arıq, ucaboy, qırmızı sifət bir kişidir və üzündə tatar cizgiləri var. Uzun Həsən Ağqoyunlu tayfasını birləşdirir, Dəclə Fərhəd çaylarının yuxarı axarı boyunca paytaxtı Diyarbəkirdə yerləşən ərazidə öz hakimiyyətini qurur. Belə bir vaxtda Osmanlı dövləti ilə Uzun Həsənin qurduğu hakimiyyət arasında müəyyən anlaşılmazlıqlar var idi. Uzun Həsən özünə qərb dövlətləri arasında müttəfiqlər axtarır. 1467-ci ildə Muş düzündə Cahan Şah məğlubiyyətə uğradır. Bundan sonra Qaraqoyunlu dövləti süquta uğruyur, daha sonra paytaxtı Təbriz şəhəri olan Böyük Ağqoyunlu dövlətini qurur, sonralar Mahmudabad döyüşündə Əbu Səidi məğlub edərək Teymurlar dövlətini zəiflədir. Uzun Həsən ilk növbədə dövlətin əsaslarını möhkəmləndirmək üçün bir sıra islahatlar aparır. Padişah Həsənin qanunları adı ilə məşhurlaşan qanunnamə qəbul edir. Vergilərin yığılması qanunləşdirilir. Nəticədə vergilər sistematik şəkil alır. Sənətkarlıq və ticarət inkişaf etdirməklə xəzinəni doldurur. Nəticədə Azərbaycanda mərkəzləşdirilmiş dövlət yaranır. Uzun Həsən ordunu təkmilləşdirmək məqsədi ilə Avropadan hərbi mütəxəssislər dəvət edir. Eyni zamanda tikinti işləri geniş fürsət alır, Təbrizdə örtülü Qeysəriyyə bazarı, Nəsriyyə Universiteti ilə birlikdə möhtəşəm məscid və digər ictimai binalar tikilir. Sarayda alimlər məclisi təşkil olunur, zəngin kitabxana yaradılır, bu kitabxanada çoxlu alim işləyirdi. İlk dəfə olaraq Oğuzların tarixinin yaradılması dövrün alimlərindən birinə tapşırır və buna nail olur. 1478-ci ildə yanvarın 5-də vəfat edir, özünün tikdirdiyi Nəsriyyə məscid kompleksində dəfn olunur. Onun vəfatından təxminən 20 il sonra Ağqoyunlu dövləti 2 yerə parçalanır, 1501-ci ildə isə Şah İsmail Ağqoyunlu dövlətinin mövcudluğuna son qoyur. Beləcə gəldi və getdi. İndi baxaq, mətnə əsasən verilən fikirlərdən hansı yanlışdır? Bir çox dövlətlərlə diplomatik münasibətlərin qurulması istiqamətində Uzun Həsən müəyyən işlər görür. Təbii ki, belə işlər görmüşdür.
Uzun Həsən bəzi insanların maraq obyekti olmuşdu. Məsələn, o Venesiyalı diplomatın onun haqqında yazması ilə onun haqqında maraqlanması deməkdir, belə bir şey də var. Uzun Həsən qurduğu dövlətin hər tərəfli inkişafına imkan yaratmışdı. Təbii ki, vergilər filan, yəni dövlət inkişaf edirdi. Uzun Həsənin ilk qurduğu hakimiyyətin paytaxtı Təbriz şəhəri deyildi. Diyarbəkir idi, səhv eləmirəmsə, qeyd olunmuşdu. Sonra Təbriz oldu. Deməli, cavabımız D variantıdır. Uzun Həsən sarayında alimlərə də dəyər verir. Bəli, təbii ki, alimləri toplamışdı. Alimlər məclisi təşkil etmişdi və s. Aha, bu sualda nə deyir? Mətnin üzərində nömrə qoymuş sözlərdən hansılar mətnindəki kontekstə uyğun istifadə edilməmişdi? Diplomat sözünə baxaq. Diplomat sözü mətnində nə kimi işlənmişdi? Venesiya diplomatı. Belə bir şey işlətmişdi. Yəni şəxs kimi. Deməli, Gəray mağazaya girib, oradan özünə gözəl yaraşıqlı bir çanta. Çanta mənasında deyil diplomat burada. Burada şəxs idi, yəni siyasətçi mənasındaydı. Ona görə düzgün izah olunmayanın biri birdir. Müttəfiq. Müharibədə öz müttəfiqlərini itirən Almanya artıq məğlubiyyətə doğru gedirdi. Bəli, müttəfiq burada eyni mənada işlənib, mətnindəki mənada işlənib. Sistematik. Təbii sərvətlərlə müəyyən bir sistemə əsaslanacaq şəkildə istifadə olunmalıdır. Təbii sərvətlər müəyyən bir sistemə. Burada da deməli, təbii ki, Uzun Həsəndə də yəni, yaratdığı bir müəyyən bir sistematik vergilər sistematik şəkil almışdı. Təbii ki, düzdür. Təkmilləşdirmək sözü bizim məqsədimiz zavoddakı aparatları bir daha mükəmməl hala gətirməkdir, yəni təkmilləşdirməkdir, doğrudur. Kompleks burada hansı mənada işlənilmişdir? Kompleks. Deməli, kompleks mənası. Başqaları ilə ünsiyyətdə o hələ öz komplekslərindən xilas ola bilməmişdi. Kompleks burada birlikdə mənasındaydı, səhv eləmirəmsə. Ona görə də 5 də səhvdir. Baxın, deməli burada kompleks, məscid kompleksi. Məscid kompleksi burada kompleks, öz komplekslərindən uzaq olmaq mənasında deyil. Kompleks burada, yəni bir neçə məsciddə olan bir neçə obyektin birlikdə təşkil olunmasıdır. Amma burada nədir? Öz komplekslərindən, yəni eləyə bilməyəcəyi şeylərdən xilas ola bilmir. Başqa bir şey, yəni 1 və 5 səhv izah olunub. Növbəti sualda nə deyir? Baxaq. Arzığı nəzərə alaraq nöqtələrin yerinə gələ biləcək bəndi müəyyən edin. Tayfaların bir araya gətirilməsi, qərb dövlətlər arasında müttəfiq axtarışı, sonra nə verib? Arada bir dənəsini buraxıb, mərkəzləşmiş dövlətin yaranması. Bunların arasında nə baş verib? Təbrizin paytaxt olması ola bilər. Tikinti işlərinin genişlənməsi deyil, vahid dövlətin iki yerə parçalanması sondadır, Ağqoyun dövlətinin süqutu sondadır. C variantı. 54-cü suala baxaq. Mətnində hansı suala cavab yoxdur? Ağqoyunlu dövlətinin taleyi necə oldu, süqut elədi. Bunun cavabı var. Uzun Həsən haqqında qeydlər yazan hansı ölkənin nümayəndəsi idi? Venesiyanın. Bunun da cavabı var. Avropadan hərbi mütəxəssislərin gətirilməsində məqsəd nə idi? Ordunu təkmilləşdirmək. Bunun da cavabı var idi. Uzun Həsən nə üçün qərb dövlətləri arasında müttəfiq axtarırdı? Bunun cavabı yoxdur. Əslində dəqiq deyil. Orada ola bilsin ki, ehtimal oluna bilər Osmanlı ilə bağlı, amma dəqiq deyil o. Ona görə budur. Uzun Həsən hansı dövlətin süquta uğranmasına səbəb olmuşdur? Təbii ki, var idi Qaraqoyunlu dövlətinin. Bu da var. İşarə yerinə hansı cümlə yazılsa, altına xətt çəkilmiş cümlənin səbəbi bilinər. Bu, bayaqki cümlədir. Yəni, Avropa dövlətlərinin özünə müttəfiq axtarıdır. O cümlənin qarşısında qoyulub mətnində bu işarə. Osmanlı İmperiyası bu hakimiyyətin qərbə yeganə çıxışı olan Trabzon İmperatorluğunu təhdid etməyə başlayır. Bunu o, yəni bu işarənin yerinə A variantını qoysaq, başa düşə bilərik ki, buna görə axtarır qərbdən, yəni müttəfiqi. Yəni A variantı olacaq. Daxildəki burada çəkişmə məsələsi var. Deyir ki, hakimiyyətdə birləşən tayfalar müstəqil siyasət yeridirlər. Daxildəki çəkişməyə görə xaricdə müttəfiq axtara bilməz. Ona görə A variantını götürür. O birisi variantlar da uyğun deyil. Çərçivə dağını verilmiş hissəyə aid ad verin. Çərçivə dağında verilmiş hissəyə, məsələn, verə bilərsiniz Uzun Həsənin qanunları, Həsən xanın qanunları, belə bir şeylər yaza bilərsiniz bura. Cədvəli tamamlayaq, görək nə deyir.
Uzun Həsən elmə biliyə önəm verən bir rəhbər olmuşdur. Faktla nəyə təsdiq edə bilərik? Alimlər məclisi təşkilənmişdi, yaza bilərsiniz bura. Alimlər məclisi. Sonra Türklərin tarixi ilə bağlı kitab yazılmasını deyə bilərik. Bir də burada nə var idi? Qoy bir dənə deyim də mətnə. İstinad edək. Alimlər məclisi təşkil etmişdi. Bunu yaza bilərsiniz. Alimlər məclisi. Zəngin kitabxana yaratmışdı, yaza bilərsiniz. Kitabxanada çoxlu alim işləyirdi, yaza bilərsiniz. İlk dəfə olaraq Oğuzların tarixinin yazılmasını dövrün alimlərindən birinə tapşırır. Və buna nail olur. Belə bir şeylər yaza bilərsiniz. Yəni, buradakı fikirləri öz sözlərinizdən ifadə etməyiniz kifayət edir ki, düz olsun cavabınız. Deməli, deyir ki, odlu silah o cümlədən top istehsalına başlanılır. Topçu kadrların hazırlanmasının əsası qoyulur. Hansı abzasın sonunu artıra bilərik? Bunu 7-ci abzas deyək. 7-ci abzas. Və eyni zamanda orada Avropada mütəxəssislər dəvət edir. Həmin abzasın sonunu artıra bilərik. Sonra deyir ki, Uzun Həsən Ağqoyunlu dövlətinin əsaslarını möhkəmləndirmək üçün gördüyü tədbirlərdən bir neçəsini qeyd edin. Deməli, vergilərin toplanmasını sistematik hala salır. Əsas məsələ bu. Ticarət sənətkarlığı inkişaf elətdirir. Bunu yaza bilərik. Da mən qeyd eləmirəm, şifahi dedim elə. Bir də baxaq Venn diaqramına. Deyir ki, çərçivə daxilində verilmiş hissənin üslubu ilə əsas mətnin üslubu xüsusiyyətlərini müqayisə edərək cədvəl doldurun. Əsas mətn publistikdir, publistik. Çərçivədəki də elmidir. Çünki burada fikir versək, tarixi deyir ki, həyata necə və niyə dəyişib indi mövcud olduğu hala düşməsini öyrənən elmdir. Nə? Nəsə, tarix haqqındadır. Deməli, publistika yazırsınız, aydınlıq, anlaşıqlıq, kütləvilik, təsirlik. Elmə yazırsınız, məntiqlik, ardıcılıq, termin sıxlığı və s. Bununla da bu qədər. Sağ olun. İnşallah növbəti sınaq imtahanlarında, sınaq izahlarında görüşərik.